الله أكبر الله أكبر. Hər bir günahın insan ruhunda, insanın taleyində müəyyən bir təsiri var, özünə məxsus təsiri var. Günahlardan bəziləri insanların duasını həbs eləyir. Allahum məğfir liyəz-zunubəlləti təhbisud-dua. Ələl-əssalam deyir. İlahi, mənim o günahlarımı bağışda ki, dualarımı həbs eləyir. Günahlardan bəziləri bəlanın nazil olmasına səbəb olur. Günahlardan bəziləri insanın neymətlərinin itirilməsinə gətirib çıxardırsa, bəzi günahlar da var insanın abrının aradan getməsinə, abır pərdələrinin, həya pərdələrinin yırtılmasına gətirib çıxardır. Bugün istəyirəm bu günahlardan danışaq. O günahlar ki, səbəb olur insanın abrı getsin, insanın abrı aradan getsin. O günahlardan biri hədislərdə var, şərab içməkdir. İçki içmək insanın abrının getməsinə səbəb olan günahdır. İkincisi, qumar oynamaqdır. Qumar insanın abrının getməsinə səbəb olan günahlardandır. Üçüncüsü, yersiz zarafatlardır. Ki, İslam bizə zarafatı qadağan eləmir, amma bəzən həddi aşanda zarafat eləyənin abrı aradan gedir. Dördüncüsü, bihudə danışmaq, mənasız söhbətlər. Ləğv, boş sözlər danışmaq insanın abrının getməsinə səbəb olur. Ona görə bizə tapşırıblar ki, çalışın dilinizə nəzarət eləyin. Bəzən bir dənə ehtiyatsız söz sənin abrunun aradan getməsinə səbəb ola bilər. Əllamə Təbətəbai, hamı onun məqamını da bilir yəqin ki, özünü də tanıyır. Əllamə Təbətəbai müasir dövrümüzün ən fəzilətli, ən üstün alim və ariflərindən biridir. Həm fəlsəfə, həm irfan sahəsində əxlaq və təqvada nümunə olan bir insan idi. Onun bir tələbəsi də var, İbrahim Əmini. Hal-hazırda da yaşayır Ayətullah İbrahim Əmini. O deyir, ustadım Əllamə Təbətəbai bir gün mənə dedi ki, 40 gün, 40 gün dilüvə nəzarət elə, günah söz danışma, bihudə söz danışma, 40 gündən sonra əgər hikmət çeşmələri sənin ürəyindən dilüvə axmasa, Təbətəbaiyə lənət oxuyarsan. 40 gün dilüvə diqqətlə yanaş, 40 gündən sonra hikmət sahibi olmazsansa, hikmət çeşmələri qəlbindən dilüvə axmazsa, onda təsbih əlvə götür, mənə lənət oxu. O qədər əmin idi ki, insanın islahı bir çox hallarda onun dilinə bağlıdır. İnsanın dil günahlarıdır ki, insanın tənəzzülünə səbəb olur. İnsanın abrının aradan getməsinə səbəb olan günahlardan biri ki, bu barədə bir qədər ətraflı istəyirəm danışaq, cəmaatın eybini danışmaqdır. Zikru uyubin nas. Hədislərdə var, o adamlar ki, insanların eybini danışır, cəmaatın eybini, pis xüsusiyyətini dilinə gətirib danışır, Allah onun özünün abrını aparacaq bir gün. Vaylun likulli humazatillu maza. Quran buyurur ki, tənə vuran və abr aparan, insanların, möminlərin abrını aparan hər kəsin vay halına. Vay halına bunu göstərir ki, bu çox ağır bir günahdır. Ələl-əssalam buyurur ki, cəmaatın eybini danışan adam milçəyə bənziyir, milçə ilə müqayisə eləyir. Niyə görə? Görürsən, biz bəzən uzanıb yatmışıq, bədənimizdə bir hissəsində balaca bir yara var. Milçəy gəlir, bədənimizi gəzir, o sağlam yerlərindən işi yoxdur onun. O bir dənə yaralı yer var, gedir onun üstünə qonur. Bütün sağlam olan bədəndə balaca bir yaranı tapır, gedir onun üstünə qonur və insanı narahat eləyir. Ələl-əssalam buyurur, eyb axtaran adamlar, eybi danışan adamlar belədir. Dostunun, tanışının, qonşusunun, qohumunun yüzlərlə yaxşı xasiyyəti var, onları görmür. Gedir o bir dənə eybi tapır, onun üzərində dayanır və onu başqalarına nəql eləyir, danışır. Məsəlül mümin kəməsəli nəhlə.
Buyurur, möminin misalı isə bal arısı kimidir. Necə milçək gedir, ancaq çirkin şeyləri tapır, bal arısı əksinə gedir, gülləri tapır. Və o güldən bal istehsal edib insanlara fayda verir. Mömin də belədir. İnsanların xoş xüsusiyyətlərini tapır, görür və onu başqalarına təqdim edir, başa salır. Oturur insanların gözəl xüsusiyyətlərindən danışır. Allah buyurur, kiminsə abrını aparar sussa, mən də sizin abrınızı apararam. Bu səbəb olar, sizin abrınız aradan getsin. Çox vaxt belə deyir, deyirlər filan kəs filandır. Deyirlər belədir, deyirlər belə, bu deyirlərin çoxu bizi cəhənnəmə aparacaq. Deyirlər belədir, axtarırsan, görürsən, bilmirsən kim deyib bunu. Niyə deyib bunu? Deyirlər belədir, deyirlər elədir. Peyğəmbər vurur, gözünlə gördüyün şey haqdır, deməyə haqqın yoxdur. Qulağınla eşitdiyin şey isə əksəriyyəti batildir. Gördünsə haqdır, amma yenə deməyə haqqın yoxdur. Eşitdünsə denən ki, batildir. Çünki əksər hallarda eşitdiyin sözlər səhv sözlərdir. Mən başıma həyatda çox gəlib, çox eşitmişəm, görmüşəm. Elə sözlər hərdən danışırlar ki, heç bir əsası, mənası yoxdur o sözlərin. Heç bilmirsən, bu hardan ağlına gəlib. Bir alim danışırdı ki, deyir, mən minbərdə söhbət edirdim hər gün. Bir adam mənə, qonşumuz aparırdı moizəyə, məclisə. O qonşumuz danışır ki, sən ki keçdin minbərə danışmağa, cəmatın içində biri var, düz mənim yanımda. Dedi, bu ağanı tanıyırsan, dedim, hə. Deyir, bilirsən ki, bunun 10 neçə dənə maşını var. Bu bir dəfə minbərə gəlməyə neçə min pul alır cəmaatdan. O dostum deyir, ona başa saldı ki, o mənim qonşumdur, onun maşını yoxdur, onu moizəyə məcidə mən maşınla gətirirəm. Çox hallarda belədir, peyğəmbərlərdən tutmuş imamlara qədər bugün də müxtəlif insanlar barədə insanlar danışır. Amma əksər hallarda yalan çıxır. Bir nəfər İmam Musa Kazım əleyhissalamın yanına gəlir, deyir ki, bir mömin haqqında, məsələn deyək, çox sayda başqa mötəbər adamlar bir pis söz danışır. Biz gedib o möminin özündən soruşuruq, o deyir ki, yox, belə şey olmuyor. Biz o 10 nəfərə inanar, yoxsa o möminə? İmam Musa Kazım əleyhissalam buyurdu ki, onun sözünə inanın. Arxasıca buyurdu, kəzzib, səmaikə və bəsərik. Bəsərək. Buyurdu, qulağı və gözü təkzib elə. Hətta görmüsən, deyirsə, belə deyir, dinən inşallah mən səhv görmüşəm. Eşitmisən, özü deyir, belə deyir, dinən inşallah mən səhv eşitmişəm. Düz başa düşməmişəm. Əlbəttə ki, bu fərdi əxlaqi məsələlərə aiddir. İctimai məsələlərdə insan bəzən dinə zərbə vuran insanlara yersiz hüsn zənn eləməməlidir. Danışmışıq keçmişdə, bildi ki, mən Həccac ibn Yusifin qeybətini eləmirəm. Bu cür ehtiyat lazımdır. Həccac Əhl-i Beytin düşmənlərindən biridir, o deyir ki, mən onun qeybətini eləmirəm. Bu insanlar, amma möminlərə aiddir bu. Möminlərin bir-birinə münasibətinə aiddir. Peyğəmbər minbərdə bir gün danışanda dedi ki, bir insan başqa möminlərin abrını aradan apara, sonra gedə evinin içində gizlənə, evdən çölə çıxmaya, Allah onun abrını aparmayınca əl çəkməyəcəyəm mən. Hətta ömrünün axırınacan evindən çölə çıxmasa belə, Allah bir vasitə ilə onun da abrını aradan aparacaq. Biri gəldi Şeyx Ənsariyə dedi ki, Şeyx Ənsarinin adını eşitmişsiniz. Şeyx Ənsariyə dedi ki, deyirlər filan kəs tanıdığı bir adamı, filan kəs filan eybə malikdir, filan eybi var onun. Siz nə deyə bilərsiniz onun barəsində? Deyir, Şeyx Ənsari başını aşağı saldı, dedi, əlhəmdülillah, Rabbil aləmin. Üç dəfə həmd elədi Allaha. Dedi, Şeyx, sual vermiş, cavab istəyirik, həmd, şükür eləməyin yerinədir. Dedi ki, mən axır ki, şükür eləyirəm buna ki, saçım, saqqalım ağarıb, 50-60 ildir mən yaşayıram bu dünyada, Şeyx Ənsari olmuşam, nəhayət bir dənə kamil adam gördüm. Gördüm ki, bu artıq öz eyblərini həll eləyib, İndi başqalarının eyvləri ilə maraqlanır.
Bunu görməyimə şükür elədim ki, axır ki bir kamil insan mənim qabağıma çıxdı. Ondan onun nəsihət elədi ki, gedib cəmaatın eybini, səhvini axtarınca o vaxtı özünə qoy. And olsun Allaha ki, biz cəmaatın eybinə məşğul olduğumuz vaxtın onda birini özümüzə sərf eləsəydik, indiyə çoxdan adam olmuşduq. Özümə deyirəm bunu. İndiyə çoxdan islah olmuşdu. İnsanın abrının aradan getməsinin səbəblərindən biri və ən başlıcası budur ki, insan özü ilə yox, başqaları ilə məşğuldur. Bir nəfər deyir ki, bu sözdə deyim, sözümü tamamlayım, buyurur, bir alimin evinə ziyarətə getmişdim, Seyid Mehdi Qəvvamın. Gəldim, qapısının ağzında bir kişi meyvə satırdı. Dedim, soruşdum ki, bu meyvələr neçəyədir? Dedi ki, Seyidə aparırsan? Dedim, hə. Dedi ki, neçəyə istəyirsən götür, qiymət deməyəcəm sənə. Dedim, sənin buna bu qədər məhəbbətinin səbəbi nədir ki, sən mənə heç qiymət də demək istəmirsən? Deyim, mənə dedi ki, mən ömrümü Seyidə borcluyam. Seyidin sayəsində mən haqqa hidayət olmuşam. Onun vasitəsi ilə Allah məni hidayət eləyib. Dedim, hekayəsini danışa bilərsən necə olub? Dedi, mən oğru idim qabaqlar, əvvəllər. Ev oğrusu idim. Bir gündə Seyidin də qonşuluğunda yaşayırdım. Bir gün qərara gəldim ki, bunun da evini gedəm oğruyam. Deyir, gözlədim, güddüm, gördüm Seyid, o da alim idi Seyid Qəvvam. Evdən çıxdı xanımı ilə bir yerdə. Mən də hasardan atlandım, evinə getdim, axtardım, iki dənə xalça tapdım. Xalçaları çiynimə vurub, çıxmaq istəyəndə gördüm, qapı açıldı, Seyid ilə xanımı qayıtdı evə. Bilmirəm, indi nəsə yaddan çıxıb qalmışdı, nə idi. Məni də tanıyır qonşuyam, məni gördü, deyir, çox isti görüşdü mənlə, xoş gəlmirsən, nə yaxşı lütf eləmirsən, bizə qonaq gəlmirsən filan. Ondan sonra xanımına dedi ki, doğrudan düz deyirlər, insanın qocalanda yaddaşı körlənir. Dünən mən buna demişdim ki, gəl o iki xalçanı apar bizdən, ona hədiyə eləmişdim. İndi yadımdan çıxır. Bir möminin, müsəlmanın neçə yerdə deyiblər, yalan danışmaq caizdir. Bir insanın canlı təhlükədən qorumaq üçün, bir də abrını qorumaq üçün. Mən bunun evinə oğurluğa gəlmişəm, o mənim abrımı qorumaq üçün elə mənlə görüşdü ki, elə bil ki, özüm də inandım ki, deyəsən bu xalçaları elə dünən demişdi ki, gəl mənim evimdən apar. Bu xüsusiyyətlərə insan malik olması lazımdır. Mömin belə olar. Çünki Allah özü belədir. Ya mən əzhərəl cəmil və sətərəl qəbih. Allaha xitabən belə deyir, İlahi, ey o kəs ki, gözəllikləri aşkar eləyib, pislikləri örtür. Nə qədər bizim eybimizi örtür. Əl-Əleyhissalam buyurub ki, cəmaatın dilinə mənim tərifimi salmışsan, halbuki mən o tərifə layiq deyirəm. İnsanlar mənim üçün yaxşı-yaxşı sözlər danışır, amma mən özüm bilirəm ki, buna layiq deyirəm. Bu Allahın özünün birbaşa lütfüdür insanlara, birbaşa mərhəmətidir və Allah səttarul uyubdursa, eybləri örtəndirsə, istəyir möminlər də belə ola. Bir-birinin abrını örtə, bir-birinin eybini gizlədə, onda cəmiyyətdə inkişaf eləyər, günü-gündən çiçəklənər bu. Allahın insanların boynuna qoyduğu ən mühüm vəzifələrdən biridir. Allah bizi vəzifələrimizi tanıyıb, onlara əməl eləyənlərdən qərar versin inşallah.